uşaqlıqdan əvəsi idi. Elə sibatı düzəldi işə, işləyirdi. Zabitliyə oxumaq istəyirdi. Belə talih gətirdi. Nişanlı idi, 4-5 ay toy olmalı idi. Qismət belədir də. Nə qədər müddət polis kimi işləyir? 4 ildən çoxdur, 5 ilə yaxın var. Hadisədən necə xəbərdar? Səhər zəng elədilər ki, hadisə olub. Mən də getdim, gördüm də belə bir iş. Bəli, nişanlı idi. Bir ildir nişanlı idi. Yaxınlarda xeyir işimiz var, toy olacaq idi.